Süleyman Rəhimov 1900-cü ilin martın 22-sində Zəngəzur mahalının hazırki Qubadlı rayonu Əyin kəndində anadan olmuşdur. İlk təhsilin kənddə almış, sonralar texnikum və ali məktəb bitirmişdir. 1928-ci ildə dostu ilə Bakıya gəlmiş və Azərbaycan Dövlət Universitetində tarix fakültəsində təhsil almış və eyni zamanda Qara şəhərdə iki növbəli savad kursunda yaşlı fəhlələrə dərs demişdir. Ədəbi fəaliyyətə 1930-cu ildən başlayan Süleyman Rəhimovun ilk əsəri Şam olur. O, bu əsərin üzərində 50 il işləmişdir və əlavələr etmişdir. Onun tanımış əsərlərindən biri də Qara Torpaq və Sarı Qızıldır. İndi bu əsər 5-ci sinif ədəbiyyatında da istifadə olunur. Süleyman Rəhimov Yazıçılar Birliyinin sədri və Azərbaycanın Laçın, Samux, Şahbuz rayonlarında rəhbər partiya işlərində də çalışmışdır. Azərbaycan Nazirlər Soveti yanında Mədəni Marif İşləri Komitəsinin sədri vəzifəsində də işlənmişdir. Bir çox tanınmış əsərləri müəllifidir. O, 1944-cü ildə Mehman povestini qələmə alır və ardıcıl olaraq Ayrıldıq ki, Qovşa kimi tanınmış əsərlər də yaradır. Məşhur Mehman povesti realist, psixoloji üslubda yazılmışdır. Əsərdə bölgə prokurorunun həyat mübarizəsi təsvir olunur. Mehman əsərin baş qəhrəmanıdır və ədəbin yaratdığı müsbət qəhrəmanlar qalereyasında özünə məxsus xüsusiyyətlərə malik bir insan portreti kimi xüsusi yer tutur. Azərbaycan Sovet yazıçısı, nasir, siyasətçi, Azərbaycan Yazıçılar Birliyinin üzvü, Azərbaycan xalq yazıçısı, sosialist əməyi qəhrəmanı 1983-cü ildə oktyabrın 11-də vəfat etmişdir. O, Fəxri Xiyabanda dəfn olunmuşdur.